Torpaqlarımızın azadlığı uğrunda canından keçən mərd qəhrəmanlarımızdan biri də Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının çavuşu Tərlan Eyniyevdir. Tərlan Eyniyev 1993-cü il yanvarın 5-də Yardımlı rayonunun Zevin kəndində anadanlıb. Hərbi xidmətini başa vurduqdan sonra komandanlığının arzusu ilə yenidən xidmətə başlayıb. 10 il uğurla, şücayətlə, qüsursuz xidmət edib. Ailənin sonuncu oğul övladı olan Tərlan bu xəbəri valideynlərinə özü verir. Atası Gülşad müəllim deyir ki, evləri hərbi hissəyə yaxın olduğundan övladlarının hərbçi peşəsinə maraq olur. Tərlan da, qardaşı Vüsal da bu yolu sevərək seçib. Yəni ona görə də nə qədər edirdim ki, nişanlı sambala evlən filan bəsmədən deyirdi yox at. Müharibə bitməyindim mən evlənən deyir. Çünkü bize deyirdi yaraşmır. Torpaqlarımız yarımçıq qala-qala biz evlenmek toy bayramıydı. Sonuncu dəfə valideynləri doğmaları ilə sentyabr ayının 25-də görüşür. Cəbhə bölgəsinə ezam olunduğunu desə də müharibədə iştirak edəcəyini demir. İki əvvəl nişanlısında deyim. Qayıdıb gəldikdən sonra demək olar bütün uşaqlıqdan 27 yaşınasan elə bil ki bizə bir hekayə danışır. 26-sında onlar da xüsusi həyəcan deyirlər. O oldu saat 3 idi, 4 idi. Bir də gördüm mənə deyicək da bizi çatdırmalısan da hər biz. Götürdü Köroğlu metrosundan bir leytinant da komandir idi. Onu da götürdü, dedim mənim komandirim. Yol boyu atasına ürək-dirək verən Tərlan əvvəlcə öz telefonunu, sonra isə maaş kartını atasına verib və deyib ki, birdən ehtiyacınız olar, bizə lazım olmayacaq. Atası Gülşad müəllim deyir ki, hər dəfə ayrılanda görüşərdi, amma bu dəfə sağollaşmadı. Bir az sonra isə atasına zəng edib. Dedi ki, həmişə deyirdi ki, bir də bu torpaqlarımı bütövlə görsəydim. Qaydandan sonra Allah olsa göstərəcəyəm sənə ki, necə oğlum var. Mən ilk anda anlamadım da bunu nə dedi. Sonra 27-si televizorda eşitdim ki, torpaqlar uğrunda mübarizəyə qalxıb. Mən ordumuz Qarabağın azadlığı uğrunda mübarizəyə başlayıb. O gündən başladı, vaxtı-vaxtında zəngləşdi. Zəngləşdi. Son vaxtda da elə oldu ki, içi gün orta saat 3-də zənglədi. Ata hardasın, necəsin, nə tərsə, anam neyini, Vüsal, həmişə böyük qardaşı da hərbiçi idi. Böyük qardaşın soruşurdu Vüsalı. O da xüsusi təyinatın, xüsusi əmrlə qrupun deyil. O içində zəng elədi, hal əhval tutduqdan sonra. Ondan sonra zəng gəlmədi. Oktyabrın 3-ü gecəsi Gülşad müəllim gördüyü yuxunun xofundan uyanır. Deyir ki, rəhmətli atam İsmail kişi yuxuma girdi. Gördüm, bizi yatılı qoyub, Tərlanı oyadıb, apardı. O gecəni səhərə qədər yatmayan valideynlər Tərlandan xəbər gözləyir. Oktyabrın 5-də isə övladlarının Cəbrailin azadlığı uğrunda gedən döyüşlərdə şəhid olduğunu öyrənirlər. Anası Əzizə xanım deyir ki, Tərlan 5 övladından həm xasiyyətcə, həm də istiqanlılığına görə fərqlənirmiş. Ezamiyyə gələndə anasının üzünü görmədən, alnından öpmədən qapıdan ayağını içəri belə qoymazmış Tərlan. Öz məvacibi ilə bacısıgilin qonşuluğunda özünə ev tikən Tərlan bir gün olsun belə həmin evdə yaşaya bilmədi, deyir anası. Öz bax evi çərtiyor, cəncadan həmisini özü çəkib, öz yeləyib. Yaşadın mı bunu? Yox. Yox, heç yaşamadım. Mən nə bilim, ağır dərddi onun üçün, hər yükü götürmüşdüm. Tərlanın yükünü götürə bilməyəm. 10 ildə xidmət eləydi, 10-cu günü də şəhid gəlib. Nişanlısı da var. Heç də inanmıyı, mənim yanıma gəlmək istəyir, atası qoymur.
İnanma hiç de bir şey tarla kaydedeceğim ben de. Celaziyem ana değilsen ağlama. Ana değilsen ağlama Celaziyem. Bütün döyüşlerde namaz kılıp ahırıncı namazıdır. O döyüşende döyüşe gidiymişler hocam. Deyip komandir icazı ver ne olur. Dedim namazımı kılım. Deyip ki yok tarla seni vurarlar. Uca deyip tepenin başındaydı da. Deyip kaydıp deyip ki elə koyma namaz üstüne vursunlar. Deyip gidip ancak hala bilmiymişler. Onların posta tarafındadır. Uşaq gidip namazı kılıp. Kaydıp gelip uşaqlar kışkırmış tarla otuqıl otuqıl. O bir uşaqlar deyib ki, çaşdırmadan namazını, qoy qılsın namazı. Namazı qılıb qutarıb, gəlib elə çatanda oradan həmin yeri ateş açıblar. Daxili qoşunların çavuşu Tərlan Eyniyev vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Mən heç o şəhid olmağından qorxmaydım. Mən deydim, əsir düşmə. Əsirliyinlə qorxaydım. Atası demədi, amma atası dedi. Demişdi, gedirsən, bala, axırıncı günlərini özü üçün saxlar. Nə bağda erməniyə əsir düşəsən. Şəhid olanı erməniyə əsir düşmə. Yanvarın 5-də dünyaya gələn Tərlan Eyniyev oktyabrın 5-də 27 illik ömrünün ən uca zirvəsinə, şəhidlik zirvəsinə ucalıb. Şüvəlanın Qala kənd məzarlığında torpağa tapşırılıb. Ölümündən sonra vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Bugün Tərlanın əzizlərinin də, doğmalarının da bir arzusu var. Övladlarının şəhadətlik zirvəsinə gedən yolu unudulmasın.